Bəli, vaxtınız xeyir, realdasınız. Dövlət Dəniz Agentliyinin və Milli Hidrometeorologiya Departamentinin yaydığı məlumata görə açıq dənizi küləyin sürəti 35 metr saniyə qədər yüksələcək, dalğanın hündürlüyü isə 7,5 metrə qədər qalxacaq. Bununla bağlı daha ətraflı məlumatı Dövlət Dəniz Agentliyinin mətbuat xidmətinin rəhbəri Tural Müseybov məlumat verəcək. Xoş gəlir Tural müəllim, buyurun. Salam, hər vaxtınız xeyir, təşəkkür edirəm. Qeyd eləmək istəyirəm ki, sizin də vurğuladığınız kimi hava proqnozu əldə olunan andan etibarən, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzində məlumat daxil olan andan etibarən, gəmi sahibləri, liman kapitanları, liman nəzarət müfəttişləri xidmətin müvafiq tədbirlərin görülməsi və xidmətin gücləndirilməsi ilə bağlı təlimatlandırılıb. Gəmilərin hərəkətin idarə etmə xidməti ərazisində hərəkətdə olan və lövbərdə dayanan gəmilərə məlumatlar ötürülübdür. Eyni zamanda qeyd etmək istəyirəm ki, gəmilərin lövbər sığınacaqlarına yanalmasında heç bir problem yaşanmayıb. Təhlükəsiz şəkildə gəmilər lövbər sığınacaqlarına yanalıb və qeyd edeyim ki, vurğulamaq istəyirəm ki, dediyim kimi məlumatlar müasir peyk və navigasiya avadanlıqları vasitəsilə gəmilərə limanında dayanan, eyni zamanda lövbərdə dayanan və hərəkətdə olan gəmilərə ötürülüb. Bundan əlavə qeyd edeyim ki, hal-hazırda bizim müsahibə verdiyimiz bu Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi təcrübəli kapitanlar tərəfindən idarə edilir. Gəmilər lövbər sığınacaqlarına yerləşdirildiyi andan etibarən onların təhlükəsiz şəraitdə liman lövbər sığınacaqlarına dayanması fasiləsiz olaraq radarlar vasitəsilə, müasir radarlar vasitəsilə daim nəzarətdə saxlanılır. Bundan sonra yerdəyiz məlumata görə limanlara giriş çıxışa məhdudiyyətlər qoyulmuşdu. Bundan sonrakı vəziyyət necə olacaq limanlarda? Bəli, doğrudur. Dünən axşam bizim yaydığımız məlumatda Milli Mərkəzin təcrübəli kapitanları tərəfindən verilən məlumat ondan ibarət idi ki, bəzi limanlara həqiqətən də giriş çıxış məhdudlaşdırılmışdı. Bu ərazilərə uyğun olaraq hava şəraitinin küləyin istiqamətinə uyğun olaraq həyata keçirilmişdi. Amma hal-hazırda limanlara giriş çıxış məhdudlaşdırılmayıb artıq, fəaliyyət davam edir. Amma proqnozda göstərildiyi kimi küləyin sürətinin artması gözlənilir və küləyin sürətinin artacağı, dalğanın hündürlüyünün artacağı təqdirdə şübhəsiz ki, yenidən bizim təcrübəli kapitanlar tərəfindən qərar veriləcək, limanlara giriş çıxışın məhdudlaşdırılması mümkündür, məhdudlaşdırılacaq və eyni zamanda yenidən gəmilərin lövbər sığınacaqlarına yanalması təmin ediləcək, təhlükəsiz hərəkəti təmin ediləcək. Qeyd eləmək istəyirəm ki, hazırda və dünən axşam da növbə çəkən gəmilərin hərəkətində heç bir problem yaşanmayıb. Onların hərəkəti daim fəaliyyətdədir və Dəzənizdə, Xəzərdə, dəniz və qaz platformalarına aid olduğu qurumlarda tərəfimizdən proqnozla bağlı məlumatlandırılıb və qeyd edeyim ki, Dövlət Dəniz Agentliyinin rəhbərliyi Azərbaycanın ərazi sularında dəniz üzgüçlüyünün təhlükəsinin daim nəzərdə saxlanması diqqətdə saxlayır və fasiləsiz olaraq Dövlət Dəniz Agentliyinə rəhbərliyinə məruzələr edilir. Və qeyd edeyim, bundan əlavə də vurğulamaq istəyirəm ki, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinin xidmətində olan, ərazisində olan bütün texniki vasitələrlə müşahidənin gücləndirilməsi həyata keçirilibdir. Azərbaycanın sahil boyu ərazilərində müasir rabitə peyk stansiyaları tam fəaliyyətdədir. Təhlükəsiz olaraq hər bir gəmilərin hərəkətinin təhlükəsi təmin edilir. Azərbaycan bayrağı və xarici bayraq altında üzən gəmilərin hərəkətinin təhlükəsi təmin edilməkdədir. Bundan əlavə vurğulayım ki, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi, Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərini İdarə Etmə Mərkəzi, Müdafiə Nazirliyinin Hərbi Dəniz Qüvvələri, Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizə Xidməti, Xəzər Dəniz Gəmiçiliyi, BP və Neft Şirkəti ilə də mütəmadi olaraq məlumat mübadiləsi həyata keçirməkdədir. Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi Azərbaycanda ilk olaraq yaradılan milli mərkəzdir ki, müasir texniki avadanlıqlarla təmin edilib və nəinki Xəzərdə, eyni zamanda xarici sularda Azərbaycan bayrağı altında üzən gəmilərin də hərəkətini diqqətdə saxlama və izləmə imkanlarına malikdir. Daha ətraflı məlumatı Dövlət Dəniz Agentliyinin mətbuat xidmətinin rəhbəri Tural Müseybov çatdırdı. Bugünə çatdıracaqlarımız bu qədər, real izləməkdə qalın.